Xəbərə keçməzdən öncə videonu bəyənib kanala abunə olmağı unutmayın ki, ən yeni xəbərləri ilk siz görəsiniz. Əfqanıstanda bir ailə 9 yaşlı qızlarını 2200 dollara evlənmək üçün 55 yaşlı kişiyə satıb. Bir neçə ay əvvəl 12 yaşlı qızını satan ata Abdulmalik bu dəfə CNN internasional kameraları qarşısında 9 yaşlı qızı pərvanəni satışa çıxarıb. 8 nəfərlik ailəsinin ölməməsi üçün bu addımı atmağa məcbur qaldığını söyləyən ata qızının qarşılığında 55 yaşlı Qurban adlı kişidən pulla yanaşı qoyun və əkin sahəsi də alıb. Hazırda bir arvadı olduğunu söyləyən Qurban adlı şəxs az yaşlını evində işlədəcəyini söyləyib. Pərvanə ucuz idi və atası çox kasıblı. Pula ehtiyacı var. Evimdə çalışacaq, onu döyməyəcəm. Yeni Xəbər kanalı olaraq mövzunu diqqətdə saxlayırıq. Ölkə gündəminin anında xəbərdar olmaq üçün kanalımıza abunə olub bildirimləri açmağınız kifayətdir. Bizi həmçinin Telegram, Instagram və Facebookda da izləyə bilərsiniz.